Azerbaycan'da son sutkada koronavirüs infeksiyasına 44 yeni yoluxma faktı qeydə alınıb. 102 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Biqaz xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Son sutkada 3 nəfər COVID-19'dan vəfat edib. İndiyə dək ölkədə ümumilikdə 231.198 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 125.348 nəfər müalicə olunaraq sağalıb. 3.161 nəfər vəfat edib. Hazırda 2.689 aktiv xəstə var. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 3.567, bugünə qədər isə ümumilikdə 2.456.650 test icra olunub.